Rusiyalı iş adamı Roman Abramovich'in Chelsea'nin satışından əldə etdiyi gəlir hələ də Ukraynaya köçürülməyib. Bunu Böyük Britaniya Xarici İşlər Nazirinin müavini Leo Docherty bildirib. O vurgulayıb ki, Abramovich'a məxsus hesablar dondurulduğundan Ukraynaya 4 milyard dollarlıq köçürülmə etmək hələ ki mümkün olmayıb. Qeyd edək ki, Chelsea'nin satışı zamanı əldə olunan razılaşmaya əsasən, gəlirin böyük hissəsi Ukraynadakı müharibədən zərər çəkənlərə yardıma yönəldilməli idi. Xatırladaq ki, Rusiya-Ukrayna müharibəsinin başlaması səbəbindən bəzi iş adamları kimi Roman Abramovichə qarşı da sanksiya tətbiq olunub. 56 yaşlı funksionerin aktivləri dondurulmaqla yanaşı, ona Britaniyada fiziki və hüquqi şəxslərlə əməliyyat etmək qadağan olub. Getdikcə artan təzyiqlərin yekununda Abramovich 19 il ərzində sahibi olduğu Chelsea-ni Amerikalı iş adamı Todd Boyle-nin başçılıq etdiyi konsorsiyuma satmaq məcburiyyətində qalıb.